Zavodun direktoru Rasim Məmmədov niyə bu xalqın içərisinə çıxmır? Niyə mən onun qəbuluna düşə bilmirəm? Və buradan müraciət edirəm, Rasim müəllim. Mən sizin qəbulunuza niyə düşə bilmirəm? Niçin siz insanları qəbul etmirsiniz? Kanalımıza daxil olan şikayətlərdən biri də Məmmədov Mirzağa Həsən Ağa oğluna məxsusdur. Belə ki, Mirzağa bəy yaşa görə pensiya alması ilə bağlı iş yerində problemlər yaşadığından şikayətlənib. Şikayətçi boru yayma zavodunun direktoru Rasim Məmmədova dərdini danışmaq istədikdə isə onun qəbuluna heç cür düşə bilmədiyini və dəfələrlə məhkəməyə etdiyi müraciətlərin heç bir nəticə vermədiyini söylədi. Məmmədov Mirzağa Həsən Ağa oğlu demək, 1911-ci ildə Sumqayıt boru yayma zavodunda işləmişim və sosial kapitala da pul keçirilib orada. Yəni, mən burada əsas şikayətim budur ki, 65 yaşım tamam olub, mən sosial müavinət alıram, amma pensiya almıram. Ancaq qanunla mən pensiya almalıyam. Yəni, bu sosial pensiya almamağımın da əsas səbəbi budur ki, Boru yayma zavodunun direktoru, indiki direktoru Rasim Məmmədov tək mən deyil, elə mənim kimi bir çoxu və həmən o mənim kimi insanların bir çoxu hətta Sumqayıt məhkəməsinə müraciət ediblər bir il bundan qabaq, amma heç bir faydası yoxdur, yəni bir cavab yoxdur və o insanlar da bir çoxu mənim kimi hələ də pensiya almırlar. Yaşa görə mən pensiya almalıyam. Amma pensiya fonduna, sosial kapitala ki, sosial staja ki, pul keçirilməyib deyə və mən pensiyadan məhrum olundum, amma sosial müavinət verilir mənə, 130 manat. Amma qanunla isə pensiya almalıyam mən. Çünki mən, möhtərəm prezidentimiz də deyib ki, sosial kapitalda tutaq ki, əgər laq 1 manat da pul varsa, o şəxs pensiya almalıdır. Və sual onlar, mən Rasim dəfələrlə o zavoda getmişəm, Sumqayıt boru yayma zavoduna. Orada içəri giriş hissədən növbətçi hər dəfə deyib ki, Rasim Məmmədov burada yoxdur, o oturur Binəqədidə, bura gəlmir, orada da onun bir dənə zavodu var, orada oturur və beləliklə 8 ay mən get-gələ gəlmişəm o Sumqayıt zavoduna. Və indi orada bir Gülnarə xanımın qəbuluna məni göndəriblər ki, gedin Gülnarə xanım ətraflı siz başlasalar. Sözün düzü Gülnarə xanım da açıq deyir ki, ya mən cavabdeh deyiləm, ya gedin məhkəməyə müraciət edin, ya gedin müdürün yanına bir cür yalvar yaxar, de ki, vəziyyətim ağırdır, bəs sən qanunla sən pensiya almalısan. Gülnarə xanım da bu cür buyurdu. Dost mərkəzində oldum, dost mərkəzində də mənə dedilər ki, asan xidmətlər ki, sən pensiya almalısan. Və zəng deyilədər. Mənim o zavodda, boru yayma zavodunda bir dənə orada bir işçi yoxdur ki, sizin işçisi ki, məni ətraflı başa salar. Gülnarə xanımdır, o da ki, deyir ki, ged məhkəməyə müraciət edir. Mənim kimi yüzlərlə insanlar məhkəməyə müraciət edir bir il bundan qabaq. Bir il bundan müraciət edib, hamısı da ki, elə sual altında qalıb. Təxminən mən 8 ay bundan əvvəl pensiyamdan bağlı, yəni asan xidmətdə oldum, Sosial Müdafiə Nazirliyində oldum və sonra getdim iş yerimə. Və orada mən pensiyamdan bağlı Rasim Məmmədovun qəbuluna girmək istədim. Lakin təəssüf ki, növbətçi, aşağıda oturan növbətçi mənə dedi ki, Rasim Məmmədov yoxdur, həftədə bir dəfə bura gəlir, oturmur burada. Və mən sonra maraqlandım ki, oradakı gördüm ki, mənə heç kəs bir dəqiq bir cavab verə bilmədi. Dedim, Rasim Məmmədov özü kimdir, nəcidir, kim, belə kim arxayındır, belə vəziyyət yaranıb. Mən neçə-neçə adamların hamısı belə bu dəqiqə qalırlar pensiyada, məhkəməyə müraciətlər. Nə üçün? Deyirlər, Ramiz Mehdiyevin adamıdır bu. Ramiz Mehdiyevin adamıdır, bilim nə olar Ramiz Mehdiyevin adamı olandır, laf yaxşı. Bu insanları heç olmasa vətəndaşı qəbul eləsin, yola salsın, bu pensiya məsələsini həll eləsin. Bax, 8 ay bundan əvvəl mənim demək olar ki, o zavodda olarkən Rasim Məmmədovla ilk təsiratım bu cür oldu. Sonralar da onu orada mənə axırda gördülər. Bir 6 dəfə mən ora gedib gəldim, axırda mənə orada növbətçi dedi ki, burada bir Gülnarə xanım var, gedin onun yanına, o sizi başa salar ətraflı. Mən də getdim onun yanına. O bəs dedi ki, bilirsiniz nə, bir məhkəməyə müraciət edin siz, burada çox sənin kimi yoldaşlar çox gəlib gedib burada, çoxdur, məhkəməyə müraciət edin. Və sözün düzü mən dedim, da, məndən başqa bir 50-60 nəfər məhkəməyə müraciət edibsə, məhkəmə olan şikayətinə baxmayıbsa, mən bu Sumqayıtla Bakının yolunda niyə gedim ora bura ki, mənim deyil şikayətimə baxılmayacaq da. Deyir, özü də asan xidmətdir, nə biləm, dost mərkəzidir, nə Rasim müəllim deyir, onlar da sahib eləmir, deyir. Şəxsən Gülşan xanım deyir. Sonra mənə Gülşan xanım, Gülnarə xanım deyir ki, və
Bəlkə gedib yalvarasan sən, belə xahiş eləyəsən də, axı sən vəziyyətin yaxşı deyil, sən qanunla pensiya almalısan. Bəlkə sənə kömək elədi. Dedim, mən niyə ona yalvaram, yaxaram axı? Sadəcə olaraq o məni qəbul eləsin ki, deyim, bak, gəlmişəm, burada işləmişəm, məni qəbul eləsin. Siz vətəndaşlara konkret bir söz deyin, vəziyyəti başa salın.